Ermənistanla Rusiya arasında əldə olunmuş bu razılaşma gerçəkdən də Cənubi Qafqazın taleyinə ciddi təsir göstərəcək. Əlbəttə ki, xeyli dərəcədə gözlənilməz oldu belə tez bu razılaşmanın əldə olunması. Əslində, belə ciddi analiz eləyəndə başqa bir variant da qalmamışdı. Rusiya indiyə qədər bütün variantları yoxlamışdı. Neçə illərdir ki, Rusiya ona bağlı olan bütün qüvvələri səfərbər eləyərək Ermənistanda Paşinyan hökumətini devirmək istədi. İndi bu gündə davam edir o işlər, yeri gəlmişkən. Hətta Kremldə Putin-Paşinyan görüşü gedən zamanlarda, o saatlarda da deməli yenə də Ermənistanda Rusiyaya bağlı olan o 5-ci kolonun demək təxribatları davam edirdi. Onların Paşinyan hökumətini devirmək cəhdləri bu gündə, bu saatda davam edir. Ona görə bu o demək deyil ki, Rusiya hakimiyyəti ilə Ermənistan hakimiyyəti hər şeyi razılaşdırıb. Sadəcə Putin və komandası hesabladı ki, biz illərlə səy göstərdik, Paşinyan hakimiyyətini devirə bilmirik. Və Ermənistan hakimiyyəti çox ciddi şəkildə, qərarlı şəkildə Avropa İttifaqına, ABŞ-a inteqrasiya eləyir, bütövlükdə təhlükəsizlik məsələlərini diversifikasiya eləyir, Qərblə təhlükəsizlik əməkdaşlığını dərinləşdirir, artıq Qərbdən maliyyə yardımı da almağa başlayıb və rəsmən Avropa Birliyi parlamenti səviyyəsində Ermənistana hətta Avropa Birliyinə üzvlüyə namizəd statusu belə eyhamı vurulur. Özləri təklif edirlər ki, Ermənistan belə bir müraciət eləsin. Yəni, təbii ki, Ermənistan müraciət eləyəndə də ona baxacaqlar, müsbət baxacaqlar. Rusiya bunu görür. Yəni, baxır, görür ki, başqa bir çarə qalmır və Ermənistan onun orbitindən qopur, addım-addım, hər ay yaxınlaşır qərbə doğru. Və elə bu günlərdə Ermənistan elan elədi ki, o artıq kollektiv təhlükəsizlik müqaviləsində fəaliyyətini maliyyələşdirməkdən də imtina edir. Yadınızda varsa, bu ilin fevralında Ermənistan elan eləyəndə ki, biz kollektiv təhlükəsizlik müqaviləsində, o Rusiyanın orbitində, yəni Rusiya NATO-su deyirlər sosial şəbəkələrdə çox vaxtdır. Deməli, həmin o Rusiyanın orbitində olmaqda biz iştirak etməyəcəyik, fəaliyyətimizi oradan dayandırırıq, dondururuq. Və o zaman Rusiya prezidentinin sözçüsü Peskov demişdi ki, belə bir status yoxdur. Yəni, siz burada fəaliyyətinizi dondura bilməzsiniz. Amma indi onu hüquqi cəhətdən də artıq rəsmiləşdirdilər. Ermənistan kollektiv təhlükəsizlik müqaviləsində heç bir fəaliyyəti maliyyələşdirmir. Deməli, maliyyələşdirmirsə iştirak etmir. Heç bir toplantısına qatılmır. Yəni, o məsələdə Ermənistan güzəşdə getməyib. Və əksinə, tələblər rəli sürüb. Bir neçə aydır ki, tələb eləyir ki, İrəvanın Zvartnors demək, hava limanından Rusiya sərhədçiləri çıxsın. Konkret tarix də qoyub ki, o vaxta qədər çıxmalısan. Eyni zamanda Azərbaycan-Rusiya, deməli Azərbaycan-Ermənistan sərhədindəki Rusiya sərhədçilərinin də çıxmasını tələb eləyir. Biz hamımız xatırlayırıq ki, bu ilin fevral ayının 13-də Azərbaycan-Ermənistan sərhədində bir atəşkəs pozuntusu halı baş verdi. Bizim bir nəfər sərhədçimiz təxribat nəticəsində yaralandı. Azərbaycan tərəfinin əks zərbələri ilə 4 nəfər Ermənistanda hərbçi öldü və bu az qala yeni bir konfliktə səbəb olacaqdır. Nəyə görə bu baş verdi? Çünki sərhəddin həmin məntəqəsində Rusiya sərhədçiləri vardı və Avropa Birliyinin müşahidəçilərini ora buraxmamışdılar. Yəni, Rusiya sərhədçilərinin Azərbaycan-Ermənistan sərhəddində yerləşdirilməsi də Rusiyaya əlavə imkanlar yaradırdı təxribatlar üçün, Ermənistan üçün isə bir əlavə zəif bənd idi. Hər zaman o sərhədçilər də hansısa təxribatlarda iştirak eləyə bilərdi. İndi Paşinyan həmin sərhədçilərin də Azərbaycanla sərhədi tərk eləməsini tələb edib. Və Rusiya ölçüb biçib, şübhəsiz ki, hər tərəfli analizlər aparıblar və fikirləşiblər ki, bu tələbləri qəbul etsinlər. Artıq bugünkü görüşdən sonra razılaşıblar. Bu barədə artıq Ermənistanda hakim partiyanın, Paşinyanın partiyasının sözçüləri məlumatlar yayıblar. Rəsmidir bu məlumatlar, yəni o məlumatlarda göstərilir ki, artıq Paşinyanla Putin arasında razılıq əldə olunub və Azərbaycan-Ermənistan sərhəddini də sərhəddə çox geniş məsafədə yerləşmişdilər. Deməli, Qazax bölgəsindən o Zəngəzur istiqamətinə qədər hər yerdə Rusiyanın sərhədçiləri yerləşmişdi, onların hamısı oradan çıxacaq və
və İrəvanın aeroportundan da Rusiya sərhədçiləri çıxacaqlar. Bu çox ciddi bir hadisədir və Rusiya necə oldu buna getdi? Rusiyanın başqa çarəsi qalmadı. Rusiya görür ki, Paşinyan hökuməti durdura bilmir. Amma belə olan hallarda tərəflər məcbur olurlar kompromisə getməyə. İndi əldə olunan kompromisin mənası nədən ibarətdir? Hansı kompromis əldə olunur? Və bu nəyə görə Ermənistana da sərfəlidir, Rusiyaya da sərfəlidir? Faktiki bu razılaşma ilə Rusiya tərəfi etiraf eləmiş olur ki, o Ermənistanın qərbə inteqrasiya prosesini durdura bilmir, Paşinyan hökumətini devirə bilmir, Paşinyan hökumətinin tələbləri ilə razılaşmaq məcburiyyətindədir. Amma heç olmasa hər şey itirməməkdən ötürü bir mənalı şəkildə Ermənistanın Rusiyadan qopmaması üçün, Rusiya ilə aralarına düşmənçilik münasibətlərinin düşməməsi üçün, iqtisadi əlaqələrin qorunub saxlanması üçün belə deyək, kompromis bir razılaşmaya gedir. Və bu razılaşmaya görə hələlik ən azı bir müddət Rusiya Gümrüdəki hərbi bazasını saxlayır, Ermənistanla iqtisadi ticarət əlaqələri ənənəvi olaraq qalır. Ən azı Ermənistanın baş nazirinin belə deyək, Kremlə səfərləri davam edir. Ortada gərginlik olsa da, amma zahirən bu kollektiv təhlükəsizlik müqaviləsinin, Putinin rəhbərliyi ilə qurulmuş bu Avrasiya İqtisadi Birliyinin dağılmaması görüntüsü yaranır. Yəni, bugün Rusiya rəhbərliyinin vəziyyəti elədir ki, onlara heç olmasa bu görüntünü xilas eləmək özü də bir nəticədir. Baxın, indi bu il Rusiya-Ukrayna savaşında ən taleyüklü, ən həlledici bir il olacaq. Bu ilin, xüsusən də yay, payız aylarındakı döyüşlər demək olar ki, bu savaşın taleyini əsaslı şəkildə həll eləyəcək. Demirəm ki, başa çatacaq. Amma qüvvələr nisbətində yeni çalarlar çıxacaq ortalığa. Və indiki məqamda Putinə lazımdır ki, ətrafında mərkəzdən qaçma tendensiyası leqallaşmasın. Onsuz da var bu mərkəzdən qaçma tendensiyası. Amma bir var ki, bu açıq-aşkar olsun. Məsələn, Ermənistanın qapını çırpıb qərbə üst tutması ilə nəticələnsin. Bir də var ki, hansısa bir kompromislər olsun, ən azı Ukrayna ilə savaş bitənə qədər heç olmasa Putin və komandasının öz xalqına izah eləmək imkanı olsun ki, yox, elə Ermənistan da bizimlə bir yerdədir, bizim rəhbərlik elədiyimiz qurumları tərk etməyiblər. Beləliklə, Rusiya buna ümid edir ki, Ermənistan rəhbərliyinin bu iki tələbini qəbul etməklə Ermənistanda hələ bir müddətdə öz hərbi varlığını davam elətdirəcək və Ermənistanla bu gün əslində Rusiyanın özünün də ehtiyac duyduğu ticarət əlaqələrini davam elətdirəcək. Təsadüfi deyil ki, Putin Paşinyanla görüşdə, demək yeri gəlmişən çox maraqlı idi, o qısaca ikili görüşmədə də mətni üzündən oxuyurdu. Yəqin ki, o hazırlanmış arayışda səhvə yol verməmək üçün demək mətni üzündən oxuyurdu və orada xüsusi qeyd olunurdu ki, İndi artıq Rusiya ilə Ermənistan arasında ticarət dövriyyəsi 7 milyard dollara çatıb bir ildə. Baxın, yəni Azərbaycanda da ticarət dövriyyəsi Rusiyanın çox böyükdür, amma gəlib 4,6 milyarda çatıb. Azərbaycan iqtisadiyyatı da özü də çox böyükdür Ermənistandan. Biz 3,5 dəfə böyük ölkəyik Ermənistandan. Amma balaca Ermənistanla Rusiyanın ticarət dövriyyəsi 7 milyard dollara gəlib çatıb. Yəni, ənənəvi olaraq demək Ermənistan iqtisadiyyatında Rusiya güclü idi. İndi çox maraqlıdır ki, ilk baxışda paradoksaldır amma izahı da var. Ermənistanın indi Rusiyaya ixracı artıb. Çünki bütün o xarici şirkətlər Rusiya bazarını tərk ediblər, sanksiyalar qoyulub, hətta Ermənistan mallarına da Rusiyanın böyük ehtiyacı yaranıb və Ermənistanın ixracının sürətlə artması nəticəsində o cümlədən bu demək ixracın müəyyən hissəsi yəqin ki, xarici ölkələrin mallarıdır. O ticarət dövriyyəsi çox şişib. Ermənistan üçün də bu çox böyük rəqəmdir. Ermənistanın bütün beynəlxalq ticarətinin 1/3-idir. Təkcə Rusiya ilə olan ticarət, təsəvvür edin. Və eyni zamanda Rusiya üçün də bu önəmli bir rəqəmdir. Onu xilas edir. Rusiya bax bunu qazanmağa çalışır. Bəs Ermənistan nəyə görə bu kompromisə gedir? Çünki Ermənistan əslində strateji güzəşdə getmir Rusiyaya. Strateji olaraq Ermənistan qərbə inteqrasiya kursunu seçib və artıq qərblə, konkret olaraq Avropa İttifaqı və ABŞ-la
strateji tərəfdaşlıq edir. Fransa ilə də ki, bir ayrı münasibətdir. Fransa Ermənistanın bir mənalı şəkildə deməli, təhlükəsizlik qüvvələrini, müdafiə qüvvələrini gücləndirməklə məşğuldur. Orada tamam başqa bir müstəvidir. Orada birbaşa hərbi müttəfiqlikdən az qala söhbət getməyə başlayıb. Amma Avropa İttifaqı və ABŞ-la da çox dərin strateji tərəfdaşlıqdan, müttəfiqlikdən söhbət getməyə başlayıb. Amma həm Paşinyan hökuməti özü başa düşür, yəqin ki, həm də bu qərbdəki o müttəfiqləri izah edirlər ki, Ermənistan hələ çox zəifdir və Rusiyanın iqtisadi təzyiqləri çox belə deyək, ağrı verici ola bilər Ermənistan üçün. Çünki düzdür, birgə sərhədlərinin olmaması səbəbindən Ermənistanı Ukrayna kimi açıq hərbi əməliyyat təhlükəsi gözləmir, işğal təhlükəsi gözləmir. Amma Ermənistanın iqtisadiyyatı o qədər asılıdır ki, Rusiyadan. Rusiya Ermənistanla iqtisadi əlaqələri kəssə, düzdür, onun da marağı var bu iqtisadi əlaqələrdə, amma İslammışın yağışdan qorxusu olmaz ki, onunsa Rusiyanın vəziyyəti bərbatdır. Götürüb Ermənistana qarşı da həmin o iqtisadi sanksiyaları qoysa, o zaman Ermənistanın vəziyyəti çox pis olar. Biz bundan əvvəl danışmışıq ki, Avropa İttifaqı, ABŞ əslində Ermənistana o edilən yardımları həm də ona görə eləyirlər ki, Ermənistan öz iqtisadiyyatını, xüsusilə də enerji sektorunu Rusiyadan asılı vəziyyətə gətirib çıxarsın, oradan çıxarsın, asılı olmaqdan xilas olsun. Yəni, artıq o infrastrukturlarını qərbə bağlaya bilsin, orta dəhlizə qoşula bilsin. Yəni, bundan ötürü Ermənistana vaxt lazımdır. Azərbaycanla, Türkiyə ilə problemlərini həll eləsin, regional əməkdaşlığa qoşulsun. Baxın, bu orta dəhlizin əsas ölkələrindən biri Qazaxıstan açıq bəyan elədi ki, biz Ermənistanda bu prosesə qoşulmağını istəyirik. Şübhəsiz ki, bu Qazaxıstanın yalnız öz fikri deyildi. Qazaxıstan yeri gəlmişkən, bundan sonra siz nəzərə alın ki, Böyük Britaniyanın strateji tərəfdaşıdır. Yəni, Böyük Britaniya ilə strateji tərəfdaşlıq imzalamış ölkədir. Və Qazaxıstan da Ermənistanı dəvət eləyir həmin bu orta dəhlizdə iştiraka. Paşinyan özü də açıqlamalar verir ki, bizim indi yaxın hədəfimiz Azərbaycan və Türkiyə ilə düşmənçiliyi idarə etmək, azaltmaq və aradan qaldırmaqdır. Deməli, amma buna vaxt lazımdır. Bu sülh sazişini başa çatdırmaq lazımdır. Bu delimitasiya, demarkasiya işlərini başa çatdırmaq lazımdır. Burada onsuz da başqa belə yeraltı minalar da var, təhlükələr də var. Və bu vaxta qədər Ermənistana, Paşinyan hökumətinə nə lazımdır? Rusiya ilə iqtisadi əlaqələri əvvəlki status-quoda saxlamaq və Rusiya ilə onsuz da gərgin olan münasibətləri o soyuq savaş mərhələsinə keçirməmək. Ona da vaxt lazımdır. Beləliklə, baxın, bu kompromis nədən yarandı? Bu kompromis ondan yarandı ki, Rusiya etiraf elədi ki, Paşinyan hökumətini devrə bilmir. Heç olmasa Ermənistan hələ də yanımızdadır görüntüsünü bir il, il yarımda uzatmağa safq eləyək. Ermənistan da o kompromisə getdi ki, mən onsuz da addım-addım Rusiyadan aralanıb qərbə doğru gedirəm. Amma Rusiyanın iqtisadi rolunu bugün heç kim hələ ödəyə bilmir, o boşluğu doldura bilmir, mənə vaxt lazımdır, o vaxta qədər kompromislərlə hərəkət edeyim. Beləliklə, belə bir kompromis əldə olunub. Bu, bizim region üçün müsbət bir haldır. Yer gəlmişəm, bu onun altını zızır ki, biz zaman-zaman deyirdik ki, Rusiya-Ukrayna savaşı bütün regionun geopolitikasını dəyişir. Rusiya əvvəlki Rusiya deyil. Heç nə əvvəlki kimi olmayacaq. Görürsünüzmü? O da baş verir. Əslində, indi Rusiya təkcə Azərbaycan-Ermənistan sərhəddindən, təkcə İrəvan aeroportundan çıxmır. Əslində, bu biraz əvvəl də çıxmışdı, çıxmağa başlayıb Qarabağdan. Deməli, biz bu prosesə ümumi kontekstə baxmalıyıq ki, Rusiya artıq Cənubi Qafqazı tərk edir. Bu, o prosesdir. Cənubi Qafqazı saxlaya bilmir əlində. Və bu kompromisə gəlmək həm də onun etirafıdır ki, Rusiya böyük ölçüdə yeni bir savaşı Azərbaycanla Ermənistan arasında alındıra bilməyəcəklə barışır. Çünki əgər belə bir savaş hələ ümidi olsaydı, nə Qarabağdan çıxmağa razılaşmazdı, nə sərhəddən çıxmağa razılaşmazdı. Hətta aeroportu da nəzarətdə saxlayardı ki, deməli, hər zaman bütün gəlib gedənlər, hərbi yardımlar nəzarətində olsun. Beləliklə, Rusiya artıq ümidini itirir ki, Azərbaycan və Ermənistan arasında yeni bir savaş yarada biləcək. Sülh danışıqlarına necə təsir göstərəcək? Əlbəttə ki,
müəyyən mənada pozitiv. Nə mənada? Artıq Rusiyanın yeni bir savaşma potensialı qalmadığına görə və Azərbaycanla Rusiya arasında üçüncü savaşı da başlatmaq imkanları lap minimuma endiyinə görə artıq Azərbaycanla Ermənistan sərbəst şəkildə, Rusiyanın təhdidi biraz azalmış şəkildə danışıb öz problemlərini həll edəcəklər. Bundan sonra artıq Rusiya müdaxilə etməyəcəkmi məsələlərə? Xeyr, əlbəttə müdaxilə edəcək. Həm Azərbaycanda 5-ci kolonu var, həm Ermənistanda 5-ci kolonu var. Hər iki tərəfdən çalışacaq ki, Paşinyan hökumətini zəiflətsin, yıpratsın, sülh danışıqlarını uzatsın, yeraltı maneələr yaratsın bu prosesə, uzansın proses. Hələ də Rusiyanın xam xəyalı var ki, Ukrayna cəbhəsində vəziyyəti dəyişəcək. O vaxta qədər prosesi uzatmağa çalışacaq, amma bizim üçün bir fürsət pəncərəsi yaranacaq ki, nəhayət Azərbaycanla Ermənistan, yeri gəlmişən beynəlxalq birlikdən də belə tələb var və Azərbaycan hakimiyyəti də bu barədə danışmağa başlayıb, COP29-a qədər nəhayət bir sülh sazişini imzalasın və region böyük müharibədən bir dəfəlik qurtulsun.